İsti havalarda nəfəsi kəsilə-kəsilə olsa da günün altında işləmək məcburiyyətində qalan xeyli insan var. Onlar günəşin qızmar çağlarında yol çəkir, asfalt döşüyür, körpü tikir, daş qaldırır, beton tökür və yaşıllıq işləri ilə məşğul olurlar. Temperatur hətta 40 dərəcəyə çatanda da açıq havada işləyənlərə güzəşt edilmir. Gördüyünüz kimi temperatur 41 dərəcə selsini göstərir. Azərbaycanın əmək qanunvericiliyində isə kölgədə temperatur 41 dərəcəni keçərsə işlər dayandırılmalıdır. Bəs görəsən ölkəmizdə buna necə əməl olunur və işləyən insanlar ümumiyyətlə bundan xəbərləri varmı? Hüquqşünas Paşa Səfərov əmək qanunvericiliyində işçi hüquqlarının əslində necə olmalı olduğu haqda məlumat verib. Əmək Məcəlləsinin 233.2-ci maddəsinə əsasən işçilər hava temperaturunun müsbət 45 dərəcə selsidən artıq olduğu bir ərazidə isti və açıq şəraitdə iş rejimi müvafiq olaraq ya dayandırılır, ya da ki onlara fasilələr verilir. Eyni zamanda Əmək Məcəlləsinə əlavə edilmiş iki saylı formada birinci bəndində göstərilir ki, hava temperaturu 41 dərəcə selsidən artıq olduğu açıq şəraitdə, eləcə də ki qapalı binalarda və yaxud sərinləşdirici olmayan otaqlarda işçilərin iş saati dayandırılmalı və onlara sərinləşməsi üçün vaxt verilməlidir. Bəs görəsən vətəndaşların işçi hüquqları haqqında məlumatları varmı? 41 dərəcə temperaturda açıq havada çox 5 dəqiqə, 3 dəqiqə gün vurma ola bilər, müəyyən fəsadlar ola bilər. Düzgündür. İnsanlar qorumaq lazımdır. İstidə əgər istidirsə, ya qabaqçadan xəbərdarlıq eləmək lazımdır, işə gəlməsin vətəndaş, ya da işdən biraz tez ya geç, bilmirəm, birtər regulyovuç eləmək olardı ki, işçilər əziyyət çəkməsin. Əmək Məcəlləsində bu nəzərdə tutulubsa, deməli bu riayət olunmalıdır. Və sizcə riayət olunur buna? Mən fikir verirəm, cəmaat işləyir. Yüksək temperatur, eləmi, açıqda kölgəli olmayanda yer. İkinci bir tərəfdən mənim o qədər mərhəmətli qəlbim var ki, məsələn, mən səlahiyyət sahibi olsaydım, heç vaxt əlimin altında olan adamı günün altında işlətməzdim. Elə insanlar var ki, onlar ailələrinin çörək pulunu qazanmaq üçün hər cür ağır işlərdə çalışmaq məcburiyyətində qalırlar. Amma hər bir işə götürənin qanun qarşısında öhdəçiliyi var və buna əməl etmək insanlıq nümunəsidir.